Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Deputatların evləri yandırıldı. Ölənlər var. Bangladeşdəki ixtişaşların iştirakçıları son bir gündə iki parlament deputatı və keçmiş başnazir Şeyx Hasinanın partiyasının 100-dən çox siyasətçi və fəalının evlərini yandırıb və ya dağıdıblar. Viral az bu barədə Ədai Observer ə istinadən xəbər verir. Yandırılmış evlərin yerində 6 nəfərin cəsədi aşkarlanıb. Xatırladaq ki, avqustun 5-də Bangladeşin başnaziri Şeyx Hasina etirazlar fonunda istifa verib. O, ölkəni tərk edərək Hindistana qaçıb.